Salam dostlar, kanalımıza hoş geldiniz. Şəbnəm, kimdir sənin uşağının atası? Əməkdar artist Vasif Məhərrəmli onu xəsis olduğunu iddia edən Şəbnəm Qəhrəmanovanın ünvanına sərt sözlər deyib. Xəbər verir ki, müğənni onda görüşək proqramına qonaq olarkən xanım həmkarının şəxsi həyatına toxunaraq onun övladının atasının kimliyini sorğulayıb. O sözləri lağ edərək zarafatyana dedi. Ciddi bir şəkildə ən xəsis müğənni Vasif Məhərrəmlidir. Bildirsəydi, bu barədə düşünərdim. Çox üzr istəyirəm. Fikirləşdim ki, bu xanımı nə vaxtsa hardasa aparıb pulunu verməmişəm. Eşitdim ki, xanım heç ailə həyatı qurmayıb. Sual yarandı ki, ailə qurmamısan, toy etməmisən. Mən sənə deyirəm ki, uşağının atası kimdir? Ondan soruşuram, kimdir sənin uşağının atası?